Azərbaycanda son sutkada koronavirusa 326 yeni yoluxma faktı qeydə alınıb, 551 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 7 nəfər vəfat edib. Azərbaycanda indiyədək ümumilikdə 229.358 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 221.116 nəfər müalicə olunaraq sağalıb. 3.100 nəfər vəfat edib, aktiv xəstə sayı 5.142 nəfərdir. Ölkədə son sutka ərzində 7.807 hazırki dövrədək isə 2.372.616 test aparılıb.